Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayonu Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında yeni bir həyətdə bir satışa çıxır. Zəhmət olmasa videoya sonradak baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Şəxsi özünə tikilmiş evdir. Ətrafı tam yaşayışdır. Marşrutun sonuncu dayanacağında yerləşir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Evin dörd bir tərəfinə də keçid mümkündür. Həyəti çardaqla bağlanıb. İstilik sistemində kombidir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10'dur. Girişdə dəhlizdən sağda qonaq otağı yerləşir. Ölçüsü 4x6.50-yə inşa olunub. Dəhlizin sonunda sağda bir yataq otağı. Dəhlizin sonunda solda isə ikinci otaq. Evin bütün pəncərələri öz həyətinə baxır. Və dəhlizin sonunda solda hamam və sanitar qovşağı ayrı-ayrılıqda. Bura hamam və burada sanitar qovşağı. Girişdə dəhlizdən solda isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağında 2 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Yerdən kürsülü və qoşadaşdır. Evin dörd bir tərəfinə keçid mümkündür. İstilik sistemi kombidir. Ev şəxsi özünə tikilmiş evdir. Ətrafı tam yaşayışdır. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.